Limfostaz xəstəliyi zamanı kompressiya corabları geyinmək ömürlükdürmü? Sualımızı STV Xəbərin qonağı olan Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin həkim fizioterapevti Lenfidema mütəxəssisi Günel Nəsibova cavablayıb. Bu xəstəlik yer çəkimə qarşı olan bir xəstəlikdir və ödəm də aşağı doğru enmə meyilliyində olduğuna görə bu pasientlərdə bası geysi geymək, corab geymək mütləq şəkildədir. Varikoz üçün olan corablarla lənf ödəm corablarının təzyiqləri çox fərqlidir. Biz varikoz üçün olan corabları qəti şəkildə lənf ödəm pasientlərinə yazmırıq, çünki onların təzyiqi lənf ödəmin corabların təzyiqindən daha fərqli olduğuna görə istəmiş olduğumuz dərəcədə kompressiya təzyiq uygulaya bilmir həmin ətrafa və bu da ətrafın gün keçdikcə şişməsinə gətirib çıxarır. Limfostaz, lenfedema, həmçinin də aşağı ətraflarda olduğu zaman fil ayaqlılıq deyirik. Limfa sisteminin durğunluğu nəticəsində əmələ gələn və həmin bölgədə şişkinlik ilərləyən mərhələsində papilloma və ziyillərlə pasienti rahatsız edən bir görüntüdür, bir durum söz konusudur. Pasient lenfedem xəstəliyi olduğu zaman həmin ətrafın həddən çox şişməsi durumu yaranır ki, bu da pasientdə həm psixoloji olaraq problemlərə gətirib çıxarır, həm də toplumdan tərcih edilmə durumuna gətirir çıxarır. Limfostaz daha çox kimlərdə yaranır? İkincili və birincili səbəbləri vardır ki, doğuşdan yaranma ehtimalı olur, sonradan hər hansı bir travmatik durum, əməliyyatlar keçirərsə də yaranır və s. örnək göstərə bilərik. Daha çox bizim risk qrupu olan pasientlərimiz onkoloji pasientlərdir. Biz bunlarla bu tür tip xəstələrə daha çox çalışırıq ki, özəlliklə xanımlar arasında radikal mastektomiyanın daha çox yayılması nəticəsində kimyoterapiya və radioterapiya sonucu nəticəsində əmələ gəlir. Həmçinin fizioterapevt Günel Nəsibova bu xəstəlikdən əziyyət çəkən xəstələrə həkim müayinəsindən keçmələrini məsləhət görüb. Ev şəraitində bu xəstəliyin müalicəsi ciddi fəsadlar yarada bilər, deyə fizioterapevt vurğulayıb.